cədvəlində ona mane olan 3 futbolçu var. İndi isə Azal futbolçularının səyləri bərəsini verir. Ancaq Ebatda qalıb top. Ebatın qolu 2-0. Pərviz. Pandeminin yüksək səviyyədə alınması kəpəzin daha fərqli üslubda üstünlüyünü nəzərə çarptıracaq demişdi. Və bu da olur. Çox təhlükəli bir əksüzüm ola bilər. İndi 2-1-ə gedirlər. Bonilya, Nurlan oynaya bilər. Bonilya'nın zərbəsi və top qapıdan keçir. 2-0 olur hesab, 2-0. Zirə, bax, məhz bunu işarə edir. Məhz bunu nəzərə tuturdum mən. Əksüzüm. Əksüzümü bəli. Hesab arasındakı fərqi 2 topa çatdırdı. Burada əgər Bonilya, əminəm ki, bu epizodda fərqlə bilməsəydi, o zaman Nurlan Novruzov bəlkə də onu parçalamağa belə hazır olardı. Komenta yeniden Komenta'ya kaytarı. Yenur bir öpürmeli. Oyundan kenar verecek yoktu. Yoktu. Erlan Hücum Nizami Hacı'ya bir interes alaca bile. Sol taraftan gelen Nizami Hacı'ya. Gol! Gol! Nizami yeniden öz cehliyle fərqlendi bu maçta. Inter azarkeşleri sevinçisinde. Gol var. Var evet ki bu olmalıydı. Oyundan kenar verecek yoktu. Ben gördüğüm kadarıyla oyundan kadar vəziyyət yok idi. Bəli, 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 bəli. Ancaq golla oyundan kadar vəziyyəti pozuldu. Geridə qaldı. Təxminən bir adım. Oyundan kadar vəziyyət yok idi. Ancaq golla oyundan kadar vəziyyət yok idi. Tekrar zərbə. Alınmadı. Cərmə meydançasının daxilində. Qapıya zərbə qol!